Salam əziz izləyicilər, bugün də növbəti ingilis dili dərsini keçməyi və çəkməyi planlaşdırıram. Bildiyiniz kimi biz Qırmızı Üzü Murphy qrammatika kitabından keçirik dərsləri və axırıncı dəfə 5-6-7-ci dərsləri keçmişik. Orada 8-ci dərs var və bu 8-ci dərs indiki davam edən və indiki sadə zamanları müqayisəli formada göstərir. Yəni biz artıq indiki davam edən və indiki sadə zamanlara keçmişik deyə siz 8-ci dərsi təkrar olaraq özünüz üçün oxuya bilərsiniz və çalışmalarını yerinə yetirə bilərsiniz. Ona görə birbaşa orada 9-cu dərsi olan have və have got dərsinə keçmək istəyirəm. Siz bilirsiniz ki, istər have olsun, istər have-dən sonra got deyərək have got olsun, bunların hər ikisinin mənası malik olmaq, sahib olmaq kimi mənalara gəlir. Yəni I have deyəndə və ya I have got deyəndə mən sahibəm, mən malikəm, mənim filan şeyim var. Mənim var mənasına, sənin var, onun var, bizim varımızdır, sizin varınızdır, onların varlarıdır kimi mənalara gəlib çıxır. Və burada bir şey diqqətə çatdırım. Azərbaycan dilində ingilis dilini öyrənən Azərbaycan dilli şagirdlər və insanlar üçün belə bir şey qarşılıq əmələ gəlir ki, mənim əslində my deməkdir. Amma mənim var demək üçün my have demirlər. Mənim var demək üçün I have deyilir. Sadəcə mən malikəm, mən sahibəm anlayışlarından daha çox mənim var anlayışı işləndiyinə görə biz I have-i mən sahibəmdən daha çox mənim var kimi tərcümə edirik. Və bu da ingilis dilində I have formasında və ya I have got formasında deyilməlidir. Have I, we, you, they şəxsləri üçün işlənir. Mən, sən, siz, biz, onlar şəxsləri üçün işlənir. Has isə he, she, it şəxsləri üçün işlənir. Yəni istər have, istər have got, istər has, İstər has got formasında istifadə edə bilərsiniz. Və having qısaltmasını biz apostrof V kimi də göstərə bilirik. Yəni şəxslərdən sonra apostrof qoyub V əlavə etməklə biz have-i göstərmiş oluruq. Və has-in qısaltmasını da biz apostrof S kimi göstərə bilirik. Yəni şəxslərdən sonra apostrof S qoyulsa, bu düzdür. Is mənasına da gələ bilər. Əvvəlki dərsimizdə demişik. Və ondan sonra got varsa, bu deməli has got. Has-in qısaldılmış formasıdır. Hazırda danışıqda have mi, have got mu, has mi, has got mu daha çox işlənir sualını versəz, have got və has got daha çox istifadə olunur. Çünki istər have got olsun, istər has got olsun. Bunlar iki komponentdən ibarət olduqları üçün bunların sual və inkarlarını yaratmaq daha asandır. Yəni sual və inkarlarını have got-un, has got-un yaratmaq üçün sualını məsələn have-lə has-i, yəni birinci hissələri, birinci komponentləri cümlənin əvvəlinə keçirmək lazımdır. Yerdə qalan qotları da şəxsdən sonra söyləmək lazımdır. Məsələn, misallara keçək. I have got blue eyes. Mənim mavi gözlərim var. Bunu siz qotsuz da deyə bilərsiniz. I have blue eyes formasında da işlədə bilərsə, amma dediyimiz kimi hazırda danışıqda daha çox have got və has got ifadələri işlənməkdədir. Tom has got two sisters. Tomun iki bacısı var. Our car has got four doors. Bizim maşınımızın 4 dənə qapısı var. She has got a headache.
Onun baş ağrısı var, onun başı ağrıyır. They have got a horse. Onların bir atı var. I have got a bike. Mənim velosipedim var. I have not got a car. Mənim maşınım yoxdur. Burada qısaltmanı have ilə not-u ikisini bir yerdə qısalda bilərik. Yəni ki, have not got artıq çox uzun bir şey ifadə alındığına görə və insanın not ilə got qafiyələnib çaşdıra bildiyinə görə onu bu formada qısaldıb desək daha məqsədə uyğundur. I haven't got a car. Mənim maşınım yoxdur. They haven't got children. Onların uşaqları yoxdur. An has got a car. Anna'nın bir maşını var. Və dediyimiz kimi sual düzəltmək üçün have got və has got-la orada birinci komponentlər olan have ilə has-i cümlənin əvvəlinə keçiririk. Məsələn, bu daha çox geniş yayılıb. Təkcə have işlətməkdənsə, onu sualını düzəltməkdənsə, have got və has got daha geniş yayılıb. Üzr istəyirəm. Have you got a phone? Sənin telefonun var. Has she got a home? Onun evi var. Have they got a garden? Onların bağçası var. Yəni bu nümunələri artırmaq olar. Qısa cavablar vermək üçün də buradakı köməkçi fail formasında iştirak edən feillər have-lə has olduğu üçün elə onlarla cavab verirsiniz qısa olaraq. Məsələn, yes, I have deyirsiniz, əgər mənim varımdırsa. Və ya no, I haven't deyirsiniz, mənim yoxumdur. Və burada belə bir şey var. Dedi ki, have-i qısaltmaq istəyiriksə, apostrof V yaza bilərik. Amma qısa cavablarda, təsdiqdə have-i qısalda bilməzsiniz. Yəni ki, yes, I've forması səhvdir. Yəni, qısa cavab deyirsənsə, bütöv deməlisən, təsdiqi. Yes, I have deməlisən. Yəni, buradakı have-i artıq qısalda bilmərsən. Amma inkar formasını düzəltmək istədikdə, no, I haven't deyib, artıq burada have notu qısaltmaq olur inkarda. Have notu haven't formasında da deyə bilirsiniz, have not formasında da deyə bilirsiniz. Amma haven't bu forma geniş yayılmışdır. Və məlumat üçün deyək ki, təkcə have-dən və ya has-dən istifadə eləmək istəyirsinizsə, yəni ki, o qotlar ondan sonraki feilləri atmaq istəyirsinizsə, belə də istifadə edə bilərsiniz, sadəcə onların sual və inkarı indiki sadə zamana uyğun gəlir. Yəni, have ilə has adı indiki sadə zamanda olan bir fail sayıldığı üçün, indiki sadə zamanın suallarını do ilə, does ilə yaratdığımız kimi, have ilə has-in də sual və inkarını do və does ilə yaradırıq. Məsələn, deyirik ki, do you have a car? Sənin maşının var. Yəni, bunu belə də deyə bilirik, do you have a car? Və ya bu formada da deyə bilirik. Have you got a car? Yəni, dediyimiz kimi danışıqda bu forma daha çox geniş yayılmışdır. Və have got-la, has got-la siz nəyiniz varsa, nəyə sahibsizsə, onları özünüz haqqında cümlələr düzəldərək bunu beyninizdə daha da möhkəmləndirə bilərsiniz. Məsələn, mənim özüm haqqımda
bəzi sahib olduğum şeylər deyirəm. I have got a book. Mənim kitabım var. I have got a telephone. Mənim telefonum var. I have got a bike. Mənim velosipedim var. I haven't got a car. Mənim maşınım yoxdur. I have got a home. Mənim evim var. I have got t-shirts. Mənim köynəklərim var. I have got a watch. Mənim saatim var. I haven't got a horse. Mənim atım yoxdur. I haven't got a big home. Mənim böyük evim yoxdur. Və siz də buna uyğun olaraq özünüz haqqında bu cümlələri have got-la, has got-la və yaxud da ki, kiminsə haqqında, kiminsə neyi varsa deyərək bunu daha yaxşı başa düşə bilərsiniz. Əvvəldə də dediyimiz kimi bu dərsdə Murphy kitabında 9-cu dərsə uyğun gəlir və bu izahı dinlədikdən sonra rahat formada 9-cu dərsində çalışmalarını yaza bilərsiniz və kitabın arxasında cavabları var, yoxlaya bilərsiniz. Qaranlıq qalan bir şey olarsa 055-624-1240 WhatsApp nömrəsi ilə əlaqə saxlayaraq və ya suallarınızı bura yönləndirərək cavab ala bilərsiniz. Yəni, həm bu dərslər haqqında sual verə bilərsiniz, həm ümumiyyətlə ingilis dilinə aid başqa suallar da verə bilərsiniz. Və sonda onu da qeyd edeyim ki, kanalımıza abunə olmağı, videolarımızı bəyənməyi və paylaşmağı unutmayın. Sağ olun, gələn görüşlərə dək.